Ağdamda 2-ci beynəlxalq humanitar mina fəaliyyəti konfransı baş tutub. 2020-ci il müzakirəsindən sonra BMT Azərbaycan ərazilərinin minalardan təmizlənməsinə yardım məqsədi ilə 11 milyon dolların səfərbər edilməsinə yardım edib. Bunu Ağdamda keçirilən 2-ci beynəlxalq mina fəaliyyəti konfransında BMT-nin rezident əlaqələndiricisi Vladanka Andreyevka deyib. OBMT-nin Azərbaycan ofisinin 1999-cu ildən bəri ana meylə tərəfdaşlıq etdiyini xatırladı. Avropa İttifaqının, Böyük Britaniya hökumətinin digər tərəfdaşlarının və BMT-nin daxili resurslarının maliyyə dəstəyi ilə 3 BMT agentliyi, BMT IP, UNICEF və BMT Qaq İnstitusional gücləndirmə texniki təcrübəsinin təmin edilməsi Və partlayıcı sursat riski ilə bağlı təhsil vasitəsi ilə Anamanın mina fəaliyyəti səylərini dəstəkləyir. Azərbaycan da daxil olmaqla minalanmaya məruz qalmış ölkələrdə mina fəaliyyəti dayanıqlı inkişaf və davamlı sülh üçün fundamental tələbdir, deyə o bildirib. Ana İdarə Heyətinin sədri Vüqar Süleymanov bildirib ki, 2020-ci ilin noyabr ayından etibarən azad olunmuş torpaqlarda Azərbaycan tərəfindən aparılan genişmiqyaslı mina təmizləmə əməliyyatları nəticəsində 81386 hektar ərazi minalardan və partlamamış hərbi susatlardan təmizlənib. O bildirib ki, Azərbaycan minalarla ən çox çirkəlmiş ölkələrdən biridir. Bu gizli təhlükələr təkcə insan fəsadləri törətmir, həm də sosial və iqtisadi inkifafa mane olur. Bu həm də regionda sülh və sabitlik üçün əsas maneədir əlavə edib. Azad olunmuş ərazilərdə mina təmizləmə işləri barədə konfrans iştirakçılarını məlumatlandıran Anama sədri deyib ki, mina təmizləmə əməliyyatları nəticəsində 81.386 hektar ərazi minalardan Partlamamış hərbi susatlardan təmizlənib. Ümummilikdə 88286 mina və partlamamış hərbi susat, o cümlədən 28259 piyada əleyhinə mina, 15303 tank əleyhinə mina və 44698 partlamamış hərbi susat aşkar edilərək zərərsizləşdirilib. Azərbaycanın ev sahibliyi etdiyi 2-ci beynəlxalq humanitar mina təmizləmə konfransında 51 ölkəni təmsil edən 160-a yaxın rəsmi şəxs, sabiq dövlət və hökumət başçıları Bəsra ölkələrinin parlament üzvləri, BMT baş ofisinin rəhbər heyəti, nüfuzlu beynəlxalq təşkilatların, mina təmizlənməsi sayəsində fəaliyyət göstərən qurumların eləcə də Azərbaycanda akkreditə olunmuş diplomatik korpus nümayəndələri iştirak edir. Habil Aslanovlu, Fuad Sadıqov, Ziya İsmayilov, Apa TV